Ona sağlam xəstə deyə bilərik. Reportajımızın qəhrəmanı Biləsuvar rayon sakini İzzət Mahmudlu bizdən inciməsin. Yəqin belə ifadə ilə o da razılaşar. Çünki nə zaman iş istəyirsə deyirlər ki, sənə olmaz xəstəsən. Amma pensiya istəyəndə nə danışırsan, sən axı sağlamsan cavablarını alır. İndi qalıb çıxılmaz vəziyyətdə. İkinci qrup əlil olan İzzət sağlıq durumu ilə bağlı təhsilini də davam etdirə bilməyib, halbuki qəbul imtihanlarından da keçib. Gəlin onunla yaxından tanış olaq. Epilepsiya xəstəsi olan Biləsuvar sakini İzzət Mahmudlu sol gözündə, o cümlədən də sol qulağında eşitməsi və görməsini tamamilə itirib. Sağlamlıq vəziyyətinə görə hərbi xidmətə çağırışdan azad edilən İzzət ikinci qrup əlildir. Deyir ki, müxtəlif səbəblərdən uşaq yaşlarından bu xəstəlikdən əziyyət çəkir. 5 yaşından isə 50 pensiyası alır. İzzət Mahmudlu ötən ildən dövlət tərəfindən təyin edilən müavinətdən də məhrum edilib. Səbəb isə pensiyamı kəsdilər ki, sən xəstə deyilsən. Daha sonra dedilər ki, ixtisaslaşmış müəssisələrdən rəy almalısan. Səlyandan, Respublika xəstəxanasından, bir neçə müəssisədən həm yatdım, həm də rəy aldım, apardım, verdim. Bununla bağlı mənə hardasa 4-5 dəfə imtina gəlib. Hər dəfə eyni kağızı istəyirlər, eyni kağızı alıb verirəm, yenə də imtina gəlir. İzzət Mahmudlu sağlamlığında olan problem səbəbindən ali təhsilini də davam etdirə bilmir. Deyir ki, 2015-ci ildə tələbə adını qazansam da səhətimin tez-tez pisləşməsi səbəbindən 8 illik təhsilimi bitirə bilmirəm. İndi pensiya ala bilməyən ikinci qrup əlil bu azmış kimi özünə müraciət etdiyi müəssisələrdə iş də tapa bilmir. Məşğulluqda müraciət edəmişəm, mənə bir neçə yeri yönləndiriblər. Yaxınlaşmışam, baxırlar mənim biletimə, xəstəliyimə, sağlamı haqqında araşdırırlar, aparıb təqdim edirəm, baxırlar ki, sən xəstəsən, ağır xəstəsən, səni biz işə ala bilmərik. Bir tərəfdən də pensiyamı kəsirlər ki, sən sağlamsan. Hər yerdən ümidi kəsilən İzzət Mahmudlu Dövlət Məşğulluq Agentliyinin özünə məşğulluq proqramına qoşulmaq üçün müraciət edib. Dövlət Məşğulluq Agentliyinin Şirvan Səlyan Regional Məşğulluq Filialının Biləsuvar Xidmət Şöbəsinin müdiri Səbuhi Quliyev deyir ki, artıq vətəndaşın müraciəti qeydə alınıb. 2023-cü ilin fevral ayının 11-də vahid restra qeydiyyata alınıb. Seçdiyi zərf vətəndaşın inkubator broiler zərfidir. Hal-hazırda öz növbəsini gözləyir. Ümid edirik ki, əlili olan vətəndaşın ehtiyacları nəzərə alınmaqla yanaşı, həm də aidiyyatı qurumlar müraciəti üzrə araşdırma apararaq problemin tezliklə həllinə köməkliyə edəcək. Biz də Space xəbər olaraq məsələni diqqətdə saxlayacaq. Günəş Ahmalı qızı, Yaqub Mehdioğlu, Vüqar Qabiloğlu, Space Biləsuvar.